Qeyd etdiyim kimi, şəhərimizə qonaqlar var. Keçən dəfə də biz onlarla görüşmüşdük. Hazırda Elçin Cəfərov və Günay İbrahim ilə bizim yanımızdadır. Salamlayıram sizi, xoş gəldik. Təşəkkür edirəm. Biz də sizi salamlayırıq. Günay xanım da. Xoş gördük. Salam. Xoş gördük sizləri. Bu dəfə gəlməyimiz qış fəslində düşüb. Mən inanıram ki, çox belə sərt qarşıladın Naxçıvan sizi bu dəfə. Necə təəssüratlar almışsınız bu dəfə Naxçıvandan qarlı şaxtalıqdan sonra? Günay xanım, əslində normal bir şeydir. Mən bilirəm ki, hər qış demək olar ki, belə keçir bu fəsil. Yəni Bakıda hal-hazırda qar yağmır. Ona görə mənə maraqlı oldu əslində ki, qar abu havası, qış abu havası yaşadım. Düzdür, amma biraz hava soyuqdur. Mən bu havanı sevirəm ümumiyyətlə. Yəni belə havanı sevirəm, küləksiz, şaxta, yəni soyuq əslində. Düzdür, soyuqdur, amma yenə də adama o qədər də təsiri yoxdur. Biraz küləkli olsaydı, biraz narahat olardı. Onda ki, hazırda 13 dərəcə şaxta var. Yəni 13 dərəcədə hiss olunur. Biz səhnədə, mən səhnədə hiss elədim şəxsən. Hərəkətdə idik, yəni o qədər də hiss eləmədik. Hiss olunur. Sağ olsunlar ki, bura gələnlər, bax bu soyuqda gəlirlər bizə qulaq asmağa. Mən bir şey deyim, sizin hər ikiniz bu il müxtəlif mükafatlara layiq görülmüsünüz və bu mükafatlar haqqında istərdim birincə də Günay xanım sizin fikriniz ilin siması məncə. Yaxşıların yaxşısı, bəli, 2013 ilin siması. Elçin də əlbəttə ki, ilin hitmeykeri, maşallah. Əlbəttə ki, bu sevindirici bir haldır. Niyə? Çünki il boyu əziyyət ki çəkirsən və onun bəhrəsini görəndə istəsməsən ürəklə işləyirsən, həm də ki, bilirsən ki, dəyərləndirirlər. Ona görə əlbəttə ki, belə dəyərləndirmək xoş olur bizə. Mənim fikrimi yayındırdılar. Necə oldu? Qayda şey, diplom məsələsinə də. Hə, bu ilin mükafatları. Çox şükür ki, yəni bu yerdəyik artıq, yəni sevilirik. Elə Günay xanım da, mən də, digər sənət yoldaşlarımız da gənclərdən söhbət gedir. Müəyyən yerdəyik və bugünkü gündə bizə fəxri fərmanlar verilir. Və mən şəxsən, bəli, yəni çox böyük uğurdu əslində. Yəni yaxşıların yaxşısı və fitmaker və yaxud da ilin siması. Doğrudan çox gözəl. Həm də mən bir şey deyim ki, məsələn, biz son dəfə görüşümüzdən bu yana hər birinizin sevilən mahnıları ərzəyə gəlibdir. Məsələn, ən son sən adlı mahnı Ülviyyət Ağıyeva ilə və sizin söz olar mahnınız. Yəni, ən çox sevilən mahnılar, hətta bizim radioda da ən çox dinlənilən, ən çox istəyən mahnılar bunlardır. Və yeni nə isə gözləyə bilərikmi qış fəslində? Əlbəttə ki, Elçindən də, məndən də yeniliklər mütləq olacaq. Sadəcə olaraq, mən əslində əvvəlcədən deməyi sevmirəm. Çünki nə vaxtsa deyirəmsə, heç vaxt alınmır. Ona görə, İnşallah o işləri yerinə yetirəyim. Siz özünüz şahid olacaqsınız. Həm də çox pozitiv bir klip alınmışdı Günay xanım. Hansı ki, o söz olar mahnısında. Hə, yay av havasında. Rəngli klip. Rəngli klip, qarpızlıqda. Bəli, o mahnı mənə qarp, bostan. Hətta o mahnıya söz olar yox. Dedilər, sizin bir dənə mahnımız var, bostanlıqda. Yəni, çox vaxt tədbirlərdə elə səsləndirirlər. Bəli, mənə uğur gətirdi. Ümumiyyətlə, 2013-cü il mənə çox düşərli oldu. Həm ilk solo konsertimi verdim, həm ifa elədiyim mahnıları uğur gətirdim. İnşallah, 2014-dən də ən az bu qədər uğur gözləyirəm. İnşallah. Bizdə mahnılar var. Hal-hazırda işləyirik. Aranjmanda olan mahnılar da var. Belə ehtiyatda olan yeni mahnılardan birini Ardın amma deməyəcəm. İnşallah bu kadr, bu ümumiyyətlə bu səs yazma bitsin. Elçinə başa zaman. Çox yaxşı işlərimiz var. Amma qəşəng mahnıdır. Yəni sürpriz xoşuma gəldi. Tamaşaçılar üçün, dinləyicilər üçün. Maraqlı adı var. Sürpriz doğrudan işlərimiz var. Hal-hazırda aranjmanda olanı da var. Ehtiyatda olan mahnılarımız, köhnədən yazılmış mahnılarımız var ki, biz indi onu çıxartmaq istəyirik inşallah. Və qabaqda layihələrimiz böyükdür. Bu sən adlı mahnı var idi sonuncu ifa. Ülviyyət Ağıyeva ilə bir şey. Çox gözəl ifa alınıb. Mən bunu da deyim. Yəni bu mahnı üçün nə zamansa klip çəkilişləri mümkün. Bəli, buna klip çəkiləcək. Artıq mən bildiyiniz kimi əməliyyat olunmuşdum. Ona görə biraz işlərim səngidi. Amma indi artıq ayaq üstəyəm. Çox şükür. Həmişə ayaq üstəyəm. İndi biz də deyək. Çox sağ olun. Bu mahnıya klip inşallah çəkəcəyik. Bakıya qayıdan kimi inşallah məşğul olacaq. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun. İnşallah yenə də gözləyirik sizi. Mən də bir daha həm Elçin həm də mən bütün Naxçıvanlı, ümumiyyətlə azərbaycanlılarım həm yeni münasibətilə həm də həmrəylik münasibətilə ürəkdən təbrik edirəm. Biz də sizi təbrik edirik. Biz də sizi təşəkkür edirik. Bizlə maraqlandığınız üçün minnətdarıq sizə. Çox təşəkkür edirəm. Sağ olun.